Samoğun Sərkər kəndində yas mərasimlərinin birində ümumi dəyəri 2400 manat olan 4 ədəd Eysan qazanının oğurlanması barədə polis şöbəsinə məlumat daxil olub. Dərhal əməliyyat tədbirlərinə başlayan asayiş keşikçiləri əvvəlcə şübhəli kimi Sərkər kənd sakini 27 yaşlı Səbuhu Həsənovu saxlayıblar. Araşdırmalar zamanı müəyyən edilib ki, Həsənov Eysan qazanlarını qardaşı 28 yaşlı Müşfiq və həmkəndisi 27 yaşlı Elnar Məmmədovla birgə oğurlayıb. Qazanları Səbuhu Həsənovun qaynanası Samux rayon Sərkər kəndində yaşayan Əliyevə Reyhan Qələmdər qızının evində elektrik mişarı ilə doğrayaraq Gəncə şəhərində metal qabılı məntəqəsində təhvil verib, oradan 270 manat pul almışlar. Oğurladıqları qazanların yas mərasiminə aid olmasından xəbərsiz olduğunu deyən Müşfiq Həsənov, yas evinin sahiblərindən gec də olsa üzr istəməyə özünə borç bilib. Çox peşmanam, üzr istəyirəm, indi bir səhv eləmişəm. Çox peşmanam, buradan çıxandan sonra cəbəli yerlərindən də dönə üzr istəyirəm. İstintak yolu ilə aydınlaşıb ki, saxlanılan şəxslər müxtəlif vaxtlarda Sərkər kəndində digər oğurluqlar da törədiblər. Qarətçilər mənzillərdən əsasən elektrik naqilləri, televizor, eləcə də musiqi mərkəzləri oğurlayıblar. Əldə etdikləri əşyalar isə Gəncə və ətraf bölgələrdə dəyər dəyməzinə satıblar. Artıq həmin əşyalardan bir qismi aşkarlanaraq maddi sübut kimi tanınıb. Bir gecə idi, yolla gedirdim. Yanımda oğlan dedi ki, burada mağar var. Getdik, baxdıq mağarın. Böyrünə keçdik, girdik qapıya. Qapıya girdik, qazan var idi, qazanları götürdük. Çıxdıq, bizimlə də götürdük, köməkli gətirdik evə. Yapardıq, satdıq. Saxlanılan Səbu Həsənovun barəsində bir qədər əvvəl həbs qəti imkan tədbiri seçildiyindən, o yoldaşlarından daha tez istintak təcridxanasına göndərilib. Digər cinayət ortaqları isə bugün Həsənovun yanına yola salınıb.